Möhkəm hünkür-hünkür oturub ağlayırdı. Həmən momenti mən heç vaxt yadımda çıxartmayacaq. İnsanlar var ki, varı, dövləti başından aşır. Hansı ki, yaxın qonşusu acından orada bir iki çörək tapa bilmir. İskəndər Vəliyev 35 ildir ki, Ukraynada yaşayır. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan İskəndər bəy bu ilin fevral ayından bu yana Rusiyanın Ukraynaya hücumundan sonra davam edən müharibə haqqında fikirlərini bildirib. Həm vətənimiz Ukraynanı ikinci ana vətəni hesab etdiyini və bu çətin dönəmdə bütün gücü ilə Ukrayna xalqına, hərbiçilərinə yardım etdiklərini bildirib. Mən Vəliyev İskəndər Qurbanoğlu 1985-ci ildən Ukraynada yaşayıram. Düzdür, bu yaşadığımız müddətdə qaynayıb qarışmışıq. Demək olar ki, bizim Ukrayna ikinci ana vətənimizdir. Birinci ana vətənimiz hansı ki, o torpaqda ki, biz anadan olmuşuq. İkinci vətənimiz isə bizim övladlarımız hansı torpaqdan anadan olub, hansı torpaqdadır ki, 37 ildə yaşayırıq, ikinci ana vətənimiz isə oradır. Müharibə ilə əlaqədar olaraq, deməli, 24 fevral gecə saat 5-in yarısında başladı. O vaxta qədər mənim heç ağlıma da gəlməzdi ki, yəni ki, Rusiya Ukrayna dövlətinə qarşı belə təcavüzkar eləsin. Hansı ki, heç yasadim, yuxuma da gəlməzdi. Yəni, belə bir şey olarmı? Təəssüflər olsun ki, Rusiya agresorları bu, hansı ki, Ukraynanın təhlükəsizliyinə zamin gedən bir ölkə öz rəylərini pozdu. Müharibənin birinci gündən Ukraynaya deyəndə, hansı ki, mən yaşadığım Kirniq vilayətində köməyimiz birinci gündən başladı. Baxmayaraq ki, çətinlik deyir, atışma gedir, mərmilər başımızın üstündən sağa sola gedir. Bunlara baxmayaraq, çətin mövqeylərdə, blok postlarda duran soldatların yeməkləri yox idi, çatışmayan lavancı mətləri yox idi. Bunların hamısını çatırmaq lazım idi. Ya evdə pişirdi, ya işlətdiyimiz kafelər var, hansı ki, orada gedib pişirib müəyyən yollarına çatdırırdıq. Bəzi bombalı bejiçilər vardı ki, orada qadınlardır, qozalardır, kişilərdir, qoca yaşlı kişilərdir, hansı ki oturublar, yeməyə bir iki çörək də tapa bilmirlər. Elə bir moment alındı ki, o heç vaxt mənim yadımdan çıxmayacaq. İndi bu dəqiqədə danışıram, az qalıram kövrələm. Yemək hazırladıq, apardıq. İki dənə bombayı bezirçinin adamları, hansı ki orada da belə deyə dəsiniz. Starşıları vardı, çıxdılar, vedrələrlə boşları verdi, apardılar. Mənim nömrəmi, hansı ki, mənə lazım olan adamlar vermişdi, onlardan istəmişlər ki, verin onlara. Daha öncə o insanlar sizi tanımırdı da? Mən onların heç birini tanımırdım, oradan tanıya bilərdim ki. Hər nəsə, ki nömrəsini vericin, onlara minnətdarlığımız bildirək. Nömrəni alıb mənə zəng edəndər. Zəng edəndə müddətdə telefonu qaldırdım. Baxdım, oturub ağlayır. Dedim, xanım, nə olub, niyə ağlayırsınız? Nəsə bir çətinliyiniz var bəlkə? Dedi, yox, qardaş. Çətinliyimiz, zadımız yoxdur. Çətinliyimizi ortadan götürdük. Sizin o gətirdiyiniz yeməklər suydu. Ukrayna borşu deyilər. Borşuydu. Nə bilim, çörəkdi. Müəyyən şeylər idi, alıb apardıq, çatdırmışdı. Necə sizin gətirdiyiniz o yeməklər olmasaydı, biz bilmirdik sabah kimi neyin yədirdik. Bir kişi çörək də yox idi, uşaqların hamısı az idi. Möhkəm hünkür-hünkür oturub ağlayırdı. Həmən momenti mən heç vaxt yadımda çıxartmayacaq. İnsanlar var ki, varı, dövləti başından aşır. Hansı ki,
yaxın qonşusu acından orada bir çit çörək tapa bilmir. Özləri burada hər şeyi qoyub, ölkəni xaric edib, qaçıb gediblər. Düzdür, gedənlərin hərəsinin özünə məxsus səbəbləri də var. Ancaq ki, hər adamı da məhkəm edəmək olmaz. Bacardığımızı bugünkü günə qədər də hələ ki öz köməyimizi əsirgəmirik. Bugünkü günə qədər də kömək edirik. Bəli, İdrəş müəllim. Demək olar ki, bizim hər birimizi çox gözə bilirik. Müharibədə ikisiz olmur. Bizim də burada iki dənə Azərbaycanlı vətəndaşımız şəhid oldu. Onlardan biri Elnur, digər biri isə Əskərov Bəzay İsaoğlu oldu. Könüllü olaraq şəhərin müdafiə təşkilatı var idi, yazılmışdı. O da burada silah verilmişdi, o da burada iştirak edirdi. Həmin günü, onun vəfat olan günü getmişdi soldatlara lavazimat gətirməyə. Hansı ki, orada yemək zat hazırlayıram. Ora gətirməyə getmişdi. Həmin vaxtı raketdən 3 dənə raket həmin o gətirdiyi teritoriya atmışlar. Həmin vaxtı orada həlak olmuşdu. Digər biri isə Elnur, 8 nömrəli məktəb var idi, onun altında, podvalda. Saldatlar üçün onlar da volontiyalar edirdilər, məsəl yığıb, pakovka edirdilər, hansı ki, əsgərlərə yollamaq üçün. Belə də biz dediyim kimi yenə də üçüncü günə qədər bir də təşkil edirəm, kömək. Əlimizi əsirgəmdik. Bacardığımız qədər kömək edirik. Bacardığımız qədər millətimizi gözəl təmsil edirik. Biz də bir Azərbaycanın həmşəki kimi təmsil eləmişik xarici ölkələrdə. Dünyanın elə bir yeri yoxdur ki, Azərbaycanlılar orada milləti təmsil eləməsin. Biz də həmçinin burada əlimizdən gələni edirik, əlimizdən gələni bacarırıq. Bizdən səfərin burada ikinci bir hansı ki, asfaltlı millətlərin nümayəndələri dilənçi köməklik əli uzatmamışdılar. Ona görə bugünkü gündə bizim Ukrayna şəhərinin kendi qövbəyətində hürmətimiz, izzətimiz həm də ki, faktlar göz qabağındadır. Görürlər nə qədər bunlar haqqa təşkil edilir. Bunların əhatə bir tövbəyini, torpaq tövbəyini biz də hamıdan birinci olaraq tanıdıq. Necə ki, onlar Azərbaycanın əhatə bir tövbəyini tanımışdır. Biz də həmçinin burada həmçin lazım olan bütün tədbirlərdə, siyasi tədbirlərdə biz də həmçinin iştirak edirik.